Avropa İttifaqı Ermənistanın yanvarın 11-də dövlət sərhədində törətdiyi təxribata münasibət bildirib. Qurumun Cənubi Qafqaz üzrə xüsusi nümayəndəsi Toyva Klar Twitter'da etdiyi paylaşımda bildirib ki, Avropa İttifaqı Ermənistan və Azərbaycanla işləməyə, iki ölkə arasında sərhədlərin delimitasiya və demarkasiyası ilə bağlı əlavə dəstək verməyə hazır olduğunu bir daha bəyan edir. Ermənistan-Azərbaycan sərhədində insidentlərin və itkilərin yenidən baş verməsi ilə bağlı xəbərlərdən dərin narahatlıq keçirir. Tərəflər üçün gərginliyin azaldılması və mövcud mexanizmlərdən xüsusilə də 2021-ci ilin noyabrında Avropa İttifaqının himayəsi altında iki ölkənin müdafiə nazirlikləri arasında yaradılan qaynar xəttdən tam istifadə edilməsi vacibdir deyə paylaşımda qeyd edilib. (Gülüyor)